Yerevanda Paşinyan əleyhinə aksiya keçirilib. Ermənistan müxalifatı Yerevanda ölkə hakimiyyətinə qarşı itayətsizlik aksiyası çərçivəsində avtomobil yürüyüşü keçirilib. Bu barədə Ermənistan mətbuatına istinadən xəbər veririk. Avtomobil yürüyüşünün iştirakçıları Ermənistanın başnaziri Nikol Paşinyanın istifasını tələb ediblər. Xatırladaq ki, müxalifət ötən bazar günü də paytaxtda həmçinin avtomobil yürüyüşü keçirib. Aksiyanın iştirakçılarından biri polis tərəfindən saxlanılıb.